çox valideyn övladlarına müxtəlif uşaq qidaları alır. Lakin aralarında qiymət və tərkibindən narahat olanlar da var. Biz də bu mövzunu araşdırmaq qərarına gəldik. Gəlin görək, vəziyyət nə yerdədir? Mən ümumiyyətlə uşaq qidalarından istifadə etməmişəm. Çalışmışam təbii ana südü ilə qidalansın evladım. Yəni 1 yaş 8 hətta 9 ayına qədər. Və düşünürəm ki, onlar sağlam deyillər. Yox, qiymətləri çox baxadır. Yəni nəzərə alsaq ki, uşaq onu mütəmadi, yəni istifadə edənlər, yəni mən öz uşağımda istifadə eləmişəm. Yəni tez qutarır. Demək uşaq onu 1 gün, 2 gün, 3 gün istifadə eləyir bir qutunu. O da demək olar ki, həddindən ziyadə bahadır ailə büdcəsi üçün və tərkibi və həcmi də azdır. Tərkibində də hamısının demək olar palma yağından etibar istifadə olunubdur. Bəli, analar deyir ki, uşaqlarını sağlam böyütməyə çalışırlar. Lakin körpələrinə uşaq qidaları alanlar da var. Bugün satışda müxtəlif növ və qiymətə bu qidalardan mövcuddur. Valideynlərin əksəriyyəti həmin məhsulların baha həcminin də az olduğundan giləylənir. Ölkəmizdə uşaq qidalarının yerli istehsalı isə olduqca zəifdir. O paketlənmiş mağazalarda satılmış şəkildə olan uşaq qidaları ölkəmizdə demək olar ki, hamısı idxal olunur. İdxal bir neçə istiqamətdən gəlir. Bu həm Rusiya, Belarus, həm Türkiyə, həm Avropa, yəni müxtəlif istiqamətlərdən ölkəyə idxal olunur və ölkəyə idxal olunanda da təbii ki, istiqamətlərdən asılı olaraq həm qiymətlər fərqlidir. Qiymətlər arasında belə deyək də ciddi fərqlər mövcuddur. Adətən Rusiya və Belarus istiqamətindən gətirilən uşaq qidalarının qiyməti Avropadan idxal edilənlərə nisbətən daha ucuz olur. Sözü gedən məhsulların bağlaşma prosesi ilə digər ərzaqların qiymət artımı ilə eyni səbəblərdən irəli gəlir. Ümumiyyətlə son illər demək olar ki, bütün məhsullarda kəskin bağlaşma müşahidə edilir. Düzdür, 2023-cü ilin ikinci yarısından sonra bu biraz səngiyib. Azərbaycan bazarında da biz bunu hiss eləyirik ki, artım əvvəlki qədər deyil, amma ümumi şəkildə son 2 ildə həm uşaq qidalarında, həm digər ərzaq məhsullarında ciddi bahalaşma müşahidə olunur. Təsadüfü deyil ki, ötən il Azərbaycanda ərzaq qiymətləri 20%-dən çox bahalaşdı və bu ildə bu bahalaşma ərzaq qiymətlərində 15% həndəvərindədir. Qiymət artımının əsas səbəbləri həm idxal qiymətinin, həm də daşınmanın bahalaşmasıdır. Həmçinin Rusiya-Ukrayna müharibəsi ilə əlaqədar daşınma xərclərində də artımlar var. Belə qənaətə gəlir ki, bazarlarda ərzaqlar, uşaq qidalarının bahalaşması marketlərdə, apteklərdə də qiymətləri eyni qaydada artır. Zərintac Mayıs qızı Xaqani Hüseynov, Həsən Əsədov, Misya TV.